Almaniya və İspaniyadan dünya səyahətinə çıxan 4 nəfərdən ibarət velosipedçi Cənub rayonunda olub. Onlar bütün dünya ölkələrini görmək arzusu ilə 4 il əvvəl səfərə başlayıblar, lakin hər il bir neçə ölkədən səyahət etməklə səfərlərini başa vururlar. Bu il isə onlar Gürcüstandan başlamaqla səyahətlərini hələlik İranda başa vurmağı planlaşdırırlar. Gün ərzində qət edəcəkləri yoldan asılı olaraq əcnəblər çadır və otellərdə gecələyirlər. Ölkəmizin təbiətinə və milli yeməklərimizin ləzizliyinə isə İranlılarını gizlətmirlər. Bura çox gözəldir və buranı görüncə çox təəccüblənirik. Ölkənizi səyahət etməyimizə çox şadıq. İnsanlar çox səmimi və mehribandılar. Yeməklər əladır. Bir sözlə, buranı çox sevirik.